Aparıcı Elciz Əkbərin verilişi Elciz ilə izlə verilişində gərgin anlar yaşanıb. TikTokda gəlini ilə əyləncəli video paylaşan aktrisa ilə vəkil Şəfiqi Nağıyev arasında gərginlik yaşanıb. Sözü gedən video görüntünü sizlərə təqdim edirəm. Komentləri oxuyanda, belə deyim də, biraz loru dildə desəm, kimin ağlına və ağzına nə gəlirsə yazırlar, amma onlara heç belə demək, vecmə də deyil. Gözəl gəliniz var, çox yaxşı oğlunuz var, amma mən gəlini də elə bir şey cəlb edib, ora qoymamı. Nə vaxt siz də aktrisa olarsınız, siz yəqin ki, mən onda başa düşərsiniz. Özünüz bilər, sizin başqa sahəniz var, mənim başqa sahəm. Xeyr, mən aktrisa olmaq fikrində də deyiləm. Başa düşərdim. Sizin fikriniz və yaxud başqa birinin fikri mənə önəmlidir. Düz deyil, xalqın fikri nəyiz alarsın. Xalqın fikri, xalq məni sevə də bilər, sevməyə də bilər. Niyə sevməsin axı? 80% xalq üzr istəyirəm. 80% xalq, xalqın 80% daha doğrusu TikTok'da bizim için çok yani müsbət rəylər bildirirlər. Mənfi rəylər çok az var. Biz görürük, biz rəyləri rəy bildirirlər. Hardan bilirsən? Sizdən də üzr istəyirəm, məndən böyüksüz. Yəni mən necə deyim, tərbiyəsiz eləmək istəmirəm. Sadəcə yəni onu demək istəyirəm ki, siz deyirsiniz ki, siz yəni qeyri-etik də paylaşırsınız. Mən qeyri-etik sözünü eşitdim. Yox, Allah eləməsin. Özündən söz çıxartma, mən qeyri-etik sözü deməmişəm. Allah eləməsin, mən elə demədim. Yəni siz şəfiqət, yəni biz sevirik, buna görə narahat olmayın. Mənim sizlə söhbətim yoxdur. İşinizi danışın. Belə də davam eləyirsiniz. Xanım eşitsən. Şəfiqə xanım, belə davam eləyirsiniz. Özünüz bilərsiniz. Önəmsiz fikriniz. Sizin də hərəkətləriniz Şəfiqə xanım. Bir dəqiqə Şəfiqə xanım. Siz mənim üçün belə deyim ki, bir böyük bir avtoritet deyilsiniz ki, sizin fikriniz mənə önəmli olsun. Sizin sözləriniz mənim maraqlandırır. Mənə də maraqlı deyil.